İki sotun içində tam təmirli, tam əşyalı, sayğacları qaydasında olan gördüyünüz kimi qazından işığına qədər var. Su hal-hazırda quyu suyundan istifadə olunur. Məhəllədə dövlət suyu var, istəyən çəkdirə bilər, o problem deyil. Evimiz həyətyanı sahəsi Option AVS-nin altındadır. Gördüyünüz kimi belə bir həyətyanı sahəsi var. Burada kladovka kimi istifadə olunur. Kim istəsə sanitar qovşağı eləyib istifadə edə bilər həyətyanı sahəsində. Sağdan, soldan, arxadan ara məsafəsi var. Evimiz tam əşyalı satılır. Bütün əşyalar evin içində qalır. Qiymətə daxildir. 57.000 manata deyilir. Belə yüngülvari balkon hissəsi artırıb ev yası özü üçün. Daxil olarkən qonaq otağı qarşılayır bizi. Bir daha qeyd edirəm, gördüyünüz bütün əşyalar qiymətə daxildir. Elektronika hamısı, xaldenik, paltaryan hamısı qiymətə daxildir. Burada evimizin mətbəx hissəsidir. Mətbəxdən sanitar qovşağına keçid var. İstəyən olsa əgər, belə yəni dizayn xoşuna gəlməsə, sanitar qovşağını həyətdə də eləyə bilər və yaxud buradan zaldan birbaşa çıxış da yarada bilər sanitar qovşağına. Keçid edəyimizin otaqları ilə tanış olaq, çox danışdım. Burada bir yataq otağımız, evin dörd bir tərəfi qoşadaş, pəncərələrin raşotqalarına qədər qoyulub. Burada da evimizin ikinci geniş bir otağı. Ev Binə qəsəbəsi Saxvozda, Türməyə yaxın bir ərazidə, əsas yoldan 700 metr, 600 metr məsafədə real alıcı ilə danışıb razılaşmaq mümkündür. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var.